Qəribə bir vəziyyət yaranıb. Bazar günü 2020-2021-ci il tədris ili üçün Ali Təhsil Müəssisələrinin magistratura pilləsi üzrə qəbul imtihanı keçiriləcək. Amma həftə sonları isə ictimai nəqliyyat fəaliyyət göstərmir. Bəs abituriyentlər imtihanına necə gedəcək? Təklif olunur ki, həmin günü bir neçə saatlıq ekspres avtobuslar fəaliyyət göstərsin. Əks halda tələbələrin əksəriyyəti imtihana gecikə bilər. Bəs görəsən aidiyyəti qurumlar bu təklifə necə yanaşacaq? 28 fevralda 19600 nəfər ali təhsil müəssisələrinin magistratura pilləsinə qəbul olmaq üçün imtahan verəcək. Bu il əvvəlki illərə nisbətən imtahan verənlərin sayında artım var. İmtahan iştirakçılarından 70%-dən çoxu paytaxt Bakının payına düşür. Bu da o deməkdir ki, 14000 şəxs təkcə paytaxtda bazar günü imtahana gedəcək. Bu siyahıya nəzarətçiləri və digər iştirakçılar da aid etsək, say daha da artacaq. Bəs onlar bazar günü imtahana nə ilə gələcəklər? Bazar günü ictimai nəqliyyat işləmədiyi üçün həmin şəxslər imtahan binasına gedişə bilərlər. Yəni bu heç də ümidinə buraxmaq olmaz ki, ictimai nəqliyyat yoxdur və taksidən və yaxud da digər nəqliyyat növlərindən, yəni şəxsi avtomobillərdən istifadə olunacaq. Bu 19000 nəfərdən çox şəxs birdən-birə ictimai nəqliyyatın taksi növündən istifadə eləsə, Bakıda bu qədər belə deyək ki, taksi yoxdur. Ən azından imtahan saatlarında ictimai nəqliyyatın fəaliyyətinə icazə verilməlidir. Hətta buna metro da daxildir. Çünki bu imtahan belə deyək ki, olan taliyyə yüklü məsələsidir. Təhsil üzrə ekspert deyir ki, hətta qardaş Türkiyədə bu təcrübədən yararlanıb. İmtahan günü yalnız tələbələr üçün avtobus və metronun fəaliyyətinə müvəqqəti icazə verilir. Türkiyədə keçirilən bu tipli imtahanlarda bütün insanların küçəyə çıxma qadağası qoyulmuşdur, amma yalnız şagirdlər və onlar üçün ictimai nəqliyyat işləyirdi ki, həmin şəxslər imtahan binalarına vaxtında və təhlükəsiz gəlsinlər. Bakı Nəqliyyat Agentliyindən isə bildirildi ki, bazar günü ictimai nəqliyyatın fəaliyyət göstərməsi ilə bağlı onlara müraciət daxil olmayıb. Əgər aidiyyatı qurumlar belə bir qərar verərsə, avtobus ayrıla bilər. Dövlət İmtahan Mərkəzinin isə bu təklif haqqında konkret rəyi yoxdur. Mərkəzdən bildirildi ki, bazar günü imtahana gələn şəxslərin rahat gediş gəlişini təmin etmək üçün ekspres avtobusların işlənməsi ilə bağlı məsələ araşdırılacaq və sonra bu barədə məlumat veriləcək. Biz də ümid edirik ki, aidiyyatı qurumlar ortaq məxrəcə gələrək tələbələrin xeyrinə qərar qəbul edəcək. Elşad Bayramoğlu, Elvin Zeynalov, Əhməd Məmmədov, ATV Xəbər.